Mən bir vətəndaş kimi prezidentə burada müraciət ünvanlayıram ki, öz vətəndaş kimi öz suallarımı çatdırmaq istəyirəm. Yəni siz İlham Əliyev 18 ildir bu Azərbaycan xalqına rəhbərlik edirsiniz. Ölkənin prezidentisiniz. Siz bu 18 ildə Azərbaycan uşaqlarını uşaq puldan məhrum elədiniz. Heç bir uşaq uşaq pulu almır 18 il sizin rəhbərliyinizi elədiyiniz dövrdən bu yana. Siz deyirsiniz günü-gündən hər şey yaxşı olacaq, amma günü-gündən hər şey daha da acınacaqlı bir vəziyyətə düşür. İnsanlarımız acdır, işsizdir. Siz 18 ildə hansı fabrikləri, zavodları Azərbaycan ərazisində, necə deyim, açılmağına köməklik eləmişsiniz, şərait yaratmışsınız, hansı insanların şəraitini yaxşılaşdırmışsınız. Ancaq siz ətrafınızdakı məmurların özünüzün sosial rifahını yaxşılaşdırmaqdan ibarətsiniz. Onun üçün çalışırsınız. Bax, mən bir 4 uşaqlı ana kimi ünvanlı sosial yardım almıram, uşaq pulu almıram. Yəni uşaqlarım körpə olduğu üçün işləyə də bilmirəm. İşləsəm də rüşvət istəyirlər. İmkanım yoxdur. Tibb işçiyəm ki, o rüşvəti verim, 5 mini, 10 mini mən gedim tibb işçi işləyim. Yəni ölkə başdan ayağa korrupsiyanın içindədir. Yəni siz bax niyə oturduğunuz bu kreslolardan durmaq istəmirsiniz? Sizləri kleynə mi yapışdırıblar ora? Siz andımı içmisiniz? Bu həkimlər necə ki Hipokrata and içirləri? Biz nə durumda olur? Düşmənimiz də olsa belə, iki əlimiz qanda da olsa belə insanlara yardım edəcəyik. Siz də belənçi andımı içmisiniz ki ətrafınızda olan məmurlarla bir yerdə ki, yəni bizi Əzrail gəlib durğuzmayınca, Əzrail gəlib başımızın üstündə durmayınca, bizi o dünyaya aparmayınca biz kresloları tərk eləməyəcəyik. Axı sizin məqsədiniz nədir? Sizin uşaqlarınız necə gözəl yaşayırsa, onun qədər olmasa da bizim də uşaqlarımız yaxşı yaşamaq istəyir. Bu bizim haqqımızdır. Bu bizim haqqımızdır. Necə sizin haqqınızdır, yaxşı yaşayırsınız. Bu bizim də haqqımızdır. Evladlarımızı yaxşı yaşadaq. Uşaqlarımız boy artımından geri qalıblar. Boy artımından. Çünki yaxşı qidalana bilmirlər. Hardan qidalansınlar? 200 manat işləyənə də 150-200 manat əmək haqqı verirsiniz. Onunla insanlar kommunalını mı ödəsin? Yoxsa geyinmi alsın? Necə deyim? Məişət qayğılarını, problemlərini həll eləsinlər, neynəsinlər, bir dənə başa salın da bizi. Biz neynəyək, nağayraq? Mən baş aça bilmirəm, neynəyək, nağayraq? Xalqamda sizə sual verirəm. Siz bu 18 ildə neynəmisiniz, bundan sonra da neynəyəsiniz? Niyə axı imkan vermirsiniz ki, bir insan gəlsin, bir vicdanlı, mərhəmətli insan gəlsin, bu Azərbaycan xalqının da bir üzünü güldürsün? Biz də bir istədiyimiz kimi yaşayaq. Ömrümüzün çoxu gedib demək olar ki. Heç olmasa evladlarımız bir gün görsünlər. Evladlarımız bir yaxşı yaşasınlar. Ölkədə insan qalmayıb. Hamısı üst tutub Türkiyə, Rusiya, Almanya. Demək olar ki 10 milyon xalqı heç onun burada 3 milyonu qalmayıbdır. Azərbaycanda o xalqın 3 milyonu qalmayıbdır. Hamısı xarici ölkələrə gedib. Hamısı orada işləyirlər. Hamısı imkansızlıqdan tərk ediblər evlərini, eşiklərini. Çünki bu ölkədə yaşamaq mümkün deyil. Mümkün deyil bu ölkədə yaşamaq.